Dövlət Turizm Agentliyinin və İsrailin Azərbaycandakı səfərliyinin təşəbbüsü ilə turizm marşrutlarının inkifası və təkmilləşdirilməsi məqsədilə Quba rayonunun Qırmızı Qəsəbəsində yeni turizm məlumat nişanları istifadəyə verilib. Turizm marşrutlarında yolların nişan alınması və işarələnməsi strategiyasına uyğun olaraq qəsəbənin müxtəlif yerlərində 18 ədəd yeni nişan quraşdırılıb. Bu turizm nişanları vasitəsilə həm əcnəbi, həm də yerli turistlər qəsəbə boyu gəzməli və görməli yerlərin istiqamətlərini müəyyən edə, eləcə də ərazidə quraşdırılmış turizm informasiya lövhələrində həmin obyekt haqqında vacib məlumatları əldə edə biləcəklər. Really turistlər üçün vacibdir ki, hara getdiklərini bilsinlər. Biz hara-sə gedəndə uşaqlarımız bizdən soruşurlar ki, hara gedirik? Biz əvvəl bu sualın cavabını bilmirdik. Hazırda isə bilirik. Bu işarələr böyük bir layihənin bir hissəsidir. Bu təkcə Qubada deyil, Azərbaycanın digər ərazilərində də olacaq. Bununla yanaşı Qırmızı Qəsəbə və Quba Destinasiyası Menecmenti təşkilatı bu piyada nişanları əsasında turistlərə Yahudi irsi üzrə turlar təşkil etməyi də nəzərdə tutur. Azərbaycanda Yahudi irsinin təbliği istiqamətində Dövlət Turizm Agentliyi, Azərbaycan Turizm Bürosu və İsrailin Azərbaycandakı səfirliyik gələcəkdə növbəti layihələri də birlikdə həyata keçirməyi planlaşdırır. Quba Azərbaycanın ən vacib turizm istiqamətlərindən biridir və Quba-Qusar regionunda il ərzində həm yerli həm xarici çoxsaylı turistlər səfər edir və Dövlət Turizm Agentliyi üçün eyni zamanda adi digər qurumlar üçün çox əhəmiyyətlidir ki, turizmla bağlı göstərilən xidmətlərin keyfiyyəti artırılsın. Və təbii ki, bu uzun müddət idi bu istiqamətlə bağlı işlər görülürdü və ölkənin bir sıra regionlarında artıq belə deyək bu nişanlanma işlərlə bağlı işlərə başlanıb. Qırmızı qəsəbədə görülən işlər də bunun tərkib hissəsidir. Gezidəki İsrailin hüdudlarından kənarda yerləşən yəhudilərin yaşadığı qəsəbədə iki sinagoq, yəhudi dinini öyrədən dərnəklər, Dağ Yəhudilərinin muzeyi, turizm informasiya mərkəzi və bir çox görməli yerlər mövcuddur.